Məşhurlar deyəndə elə bilirdiniz biz yalnız müğənnilərdən danışırıq. Yox. Dünyada müxtəlif sahələrdə olan məşhurlardan danışırıq və ATV Səhəri izləməyin əgər üstün tərəflərinə birini soruşsanız bilirsiniz nədir? Bizim 2 saatlıq efir müddətində əldə etdiyiniz məlumatları özünüz öyrənmək istəsəz, hardasa 2-3 gün vaxtınız gedəcək. Ona görə də elə ən yaxşısı bizi izləməkdir. Nəyi pisdir ki? Əziz dostlar, efirimizin də bir məşhuru var, amma o Azərbaycanda ifaçılıq sənətinin nümayəndəsidir. Uzun illərdir bu sahədə fəaliyyəti var, sevilir. Hörmətli dostlarımızdan biri Rüfət Axundov. Rüfət, xoş gördük. Xoş gəlmişsiniz. Səhəriniz xeyir. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun, xeyirli olsun yeni mövsümünüz. Təşəkkür edirik. Təşəkkür edirəm dəvətinizə görə. Necədir əhval ruhiyyə? Hal-hazırda əladır. Çünki artıq bilinən müsbət abuhava ilə durmuşam ki, sizin yanınıza gələcəyim, sizi görəcəyəm. Yaxşı ki, sizlər varsınız. Yaxşı ki, sizin kimi də dostlarımız çox var ki, belə özəl günlərimizdə biz dəvət edirik və öz sevincimizə şərik olan insanları görürük önümüzdə. Biz yeni mövsümə yeniliklərlə başlamışıq. Siz necə bəs? Öyle bizdə demək olar yeniliklər var. İnşallah yeni mahnılarımız, yeni kliplərimiz işıq üzü görəcək və inanıram ki, sizin verilişinizin də birini təqdimat edərik inşallah. Bəli, bəli, əlbəttə. Rüfət, bu koronavirus dönəmində insanların, daha doğrusu yaradıcılar, müğənni insanları iki xarakterə böldü. Biri koronavirusdan mənəvi olaraq sarsıldı, ümumiyyətlə yaradıcılığa atdı ki, şonsu da tədbir yoxdur, toy yoxdur. Amma bir qrup insanlar da daha çox çalışdı, mahnılar yazdı, fürsətdir. Öz vokal dərslərimi aldım. Çünki müğənnilər vaxt olanda vokal dərsləri də alırlar, üzərində çalışırlar, amma bu tədbirlərə görə vaxt yox idi. Yəni, daha da yaradıcılıqlarını inkişaf etdilər. İndi üçüncü bir qrup yaranır. İlk olaraq həvəsdən düşmüşdülər, amma dedilər, yox, bu yaxşı yoldur. Gəlin, mən biraz da özlərimdə çalışım, yeni mahnı, klip və s. Rüfət hansı qrupdaydı, hansı qrupa daxil oldu? Mən sözün düzü yeni mahnılar yazdırdım və bir klip... Əvvəldən yoxsa sonradan? Yox, sonradan, pandemiya dövründə. Və bir klip də çəkdirdim, yəni artıq aralar ki, soyudu, icazə verdilər bayra çıxmağa. Klip də çəkdirdim, qızım adlı klipdir. İnşallah lazım olsa ifa edərək qulağı sarsın. Nə gözəl, nə gözəl. Nigar, sənin sualın olursa, mənim sualım. Bizim bugünkü elə yeniliklərdən danışmışkən, bizim yeni bir rubrikamız var. Ulduza 5 sual. Bugünkü qonağımız da Nərmin Kərimbəyovadır və o, onu ünvanlanan 5 sualdan birini seçəcək və qalib elan eləyəcək, hətta ona hədiyə də belə verə biləcək. Siz Nərminə nə sual verə biləsiniz? Bəlkə elə qalib siz oldunuz. Yəni ki, bəyənirsiniz Nərmin Kərimbəyovanı. Çox, çox gözəl ifası var. Özünə məxsus da, necə deyərlər, xarakteri var. Gözəl insandır, gözəl incəsənət xadimidir. Mənim sualım, hələ düşünməmişəm sözünüzü. Amma 5 sualı dinləyərim, görüm hansı nə yaxşıdır. Bəs yaxşı, Rüfət, siz də bizim bu ənənəvi olaraq Ulduza 5 sualda sual eşidənlərdən biri olacaqsınız, Ulduz olaraq. Bəs yaxşı, siz hansı sual eşitmək istərdiniz? Mən o sualı bilim, yazım elə qalib də mən olum. Hansı sual eşitmək istəyir? Hansı bir maraqlı uşaqlıqdan, gənclik illərindən belə bir şey və yaxud yeni mahnı, yeni klipin hansı olub? Aydındır. Yaxşı, uşaqlıq gənclik demişkən, bizim həyatımızda bir ömür insanlar gəlir, gedir. Elə insanlar var ki, bizim üçün onlar dərs olur. Elə insan var ki, onlar bizim üçün bir məktəb olur. Sizin üçün dərs olan və məktəb olan insanlar kim olub bu həyatda? Mənim üçün həmişə həyatda bir insan izyalım olub, bu da Yaşar Nuri. Bir məktəb olub. Bəli. Allah rəhmət eləsin. Həqiqətən də düşünürəm ki, o ümumiyyətlə bir çox elə günümüzdə olan aktrisalar, aktorların da kumiri olub yəqin ki. Belə, Rüfətin də çox sevdiyi Black Star Burger qalibləri artıq bugün adı məlumdur. Gəlin, ilk olaraq biz görüntünü təqdim edək. Bu görüntünü bir çox insanlar yazmışdı ki, bura Ukrayna dairəsi kimi tanıyırlar, amma elə deyil. Bura 20 yanvar dairəsidir və bu şəkil, bu istiqamət haradasa Sumqayıta Xırdalına gedən yoldur. Xeyr, xeyr, Kəmran. Hə, bura Azərsudur, bildiyimiz. Bu da 3-cü mikrorayon dairəsinə gedən yoldur. Qalibimiz isə Cem Aşağıdan Xət Quliyev. Təbrik edirik sizi. Black Star Burger-ə yaxınlaşıb 2 nəfərlik bizdən menyu əldə edə bilərsiniz. Təşəkkür edirik iştirakınıza görə.